İstərdim ki, biz 19 oktyabr məsələsindən qayıdaq. Azərbaycandan da bizim növbəti izləyicimiz və mən sizin fikirlərinizi eşitmək istəyirəm. Hiss eləyirsinizmi? Siz 19 oktyabr hazırlaşırsınızmı? Əhəmiyyətini görürsünüzmü? Artıq hiss eləyirsinizmi ki, bax, ölkədə bir yeniləşmə, bir dəyişim baş verməkdədir. Artıq dövlət başçısı etiraflar eləməyə başlayıb da. Sizin planlarınız nədir? Xahiş edirəm, zəng edəndə bizə bunları deyəsiniz. Buyurun, eşidirik sizi. Salamlayıram Zəmiz xanım, sizə də Cəmil bəyə. Hər vaxtınız xeyir olsun. 19-u inşallah 100% getmək lazımdır bu aksiyaya. Mütləq getmək lazımdır, onun başqa yolu yoxdur. Bunlar bizim öz şəhərimizdə bizə icazə vermirlər, bizim dökbatanı aparıb soxdurlar. Görürsün, hakimiyyət mənim əzizlərim geri addım atmaq istəmir. Biz niyə geri addım ataq? Biz bu Bakının kəndlərində cahilliyi baxdığımızda Dalfa davasına gedərdik. Bir misal götürürəm. 10 nəfər gedərdik, görərdik ki, məsələn, Məşdağa kəndindən biz olmalı. Məşdağa kəndindən 30 nəfər gəlir üstümüzə. Biz nə qədər güclü olsaydı o 30 nəfərin rəyinə istər-istəməz məcbur oluruz ki, onların müəyyən şeylərdə razılaşırıq. Çıxıq biz də gücümüzü göstərək. Bunlar da bizdən məcbur olub razılaşsınlar. Bunlar 10 min, 20 min, 50 mindir. Ancaq biz milyonuq. Çıxaq bunları oturdaq, yəni bu gəmi bizimdir. Gəmini bizim əlimizdən ala bilməzsiniz. Bu bizim Bakı kəndlərini səsləyirəm. Bütün 32 kəndin hamısını. Çıxaq qardaşım, bunlar mənim demirik ki, görsünlər. İslahat aparım, mən istəyir, aparsın. Ancaq mən şəxsən, bunlar islahat aparmam. Birdən 100% da bunlar istəsələr ki, nəsə eləsinlər. İnansam belə yenə istəmirəm, nifrət eləyirəm bunlara. Zəhləm gedir bu hakimiyyətdən, bu rejimdən. Bu hər şeyi məhv eləyib. Azadlığı əxlaqsızlıq kimi soxdu 26 ildə bizə. 5-dən 1 torpağımızın 5-dən 1 işğalda da almırlar. Niyə mənim qardaşlarımın qanı yerdə qalmalıdır? Gəlsəm, gedməlidir bu hakimiyyət. Başqa yolu yoxdur, təşəkkür edirəm. Hamı bir nəfərə kimi mitingə, hər bir nəfərə səslənirəm. Mənə baxan, mənə işləyən qardaşlarıma, bacılarıma. Sizin hər birimizin böyük rolu var o mitingdə. Hamımız da inşallah orada olayıq. Öpürəm sizi, çox sağ olun, minnətdarım. Biz sizə minnətdarım. Çox təşəkkür, çox təşəkkür. Bir... Enerji gəldi üstümə, bu bir gözəl, bir şirin bir Bakı ləhcəsi ilə Bakı kəndlərinə edilən bu Bakı kəndlərində aksiyanın, Bakı şəhərində seçirilən aksiyanın böyük sosial bazası Bakı kəndlərindədir. Və biz onu ayın 19-unda meydanlarda görmək istəyirik. Çox gözəl. Özürüm sizə, buyurun. Azərbaycandandır bizə. Hər vaxtınız xeyir olsun. Tamam. Mən sizi salamlayıram. Cəmil Bey də salamlayıram. Mən mitingindən əlaqədar sual vermək istəyirdim Sevinç xanım. Bəli, bəli, bəli. Biz bilirik ki, bu hökumət, hakimiyyət çox azğın, çox qəddar bir hakimiyyətdir. Və mən mitingindən bağlı istəyirəm. Cəmil Bey'ə sual vermək istəyirəm. Cəmil Bey, biz eyni zamanda da indiki Daxili İşlər Naziri biz bilirik ki, o 2003-cü ildəki mitingin dağıdılmasında onun çox belə əhəmiyyətli bir rolu var, hətta əlində silahla. Biz hamımız görmüşük də onları da. İndi Cəmil Bey, bu belə bir qeyri-müəyyənlik bir sizlədədir. Bu elə bir yerdə seçilibdir ki, bu mitingin. Alo, eşidirsiniz? Bəli, bəli, eşidirik sizi. Bəli, bəli. Elə bir yerdə seçilib ki, məsələn, orada onlar bütün yolları bağlayacaqlar, insanların qarşısını alacaqlar. Heç ora, məsələn, girmək mümkün olacaqmı? Ümumiyyətcə, orada bir qrup insan yığıla biləcəkmi? Eyni zamanda da onlar bu cür azğınlıq, məsələn, eləyib insanları, biz 2003-cü ili təkrar eləyib və yenə də bu insanlardakı əzmi, bu qrup, bu qorxu, bir xof yaradaraq bütün bu mübarizəni yarımçıq qoysalar. Mənim ümumiyyətcə, millətin, bu xalqın taliyi çox maraqlandırır. Sevinç xan, bilirsiniz, mən cəmiyyətdə oluram da, məsələn, elə insanlar var, inanırsınız, heç onların xəbəri yoxdur. Mən deyirəm, yaxşı başa düşürəm, sizin laf tutal imkanınız da var, məsələn, hələ ki yeyirsiniz, içirsiniz imkanınız var. Bəs axı bu dövlət, bu vətən sizin vətəninizdir, bu Azərbaycan sizin dövlətinizdir. Sizi niyə maraqlandırmır ki, burada nə baş verir? Bəl. Ən azından bir baxımda bu sosial şəbəkələrdə hər şey var. Bilirsiniz, elə bir ki, belə kənardan baxırlar, heç baxmırlar da, mən sizə deyim ki, heç maraqlanmır da. Elə ki, mən vətəndaş kimi mən öz vəziyyətimdən məmnunum. Bilirsiniz, belə məmnuniyyət necə məmnuniyyət ola bilər ki, sənin məsələn torpaqların düşməndə, insanların çox qismi çox belə səfil vəziyyətində yaşayırlar, azadlıq yox, söz azadlığı yox, heç bizim küçədə gəzməyə yeri gələndə haqqımız yox. Əskər anaları da aparırlar əllərindən əskərlərin, o uşaqların, oğlanların məsələn alırlar, öldür, gətirib dəmir tabutda atırlar qafısına, onu açıb da hətta yarasına baxmağa onun ixtiyarı yoxdur. Hətta bu dövlətdə insanların, necə deyim, çox üzr istəyirəm, qarından çıxanların da
haqqını alıblar onların. Ona da haqqı yoxdur ki, bu mənim övladımdır, bir baxım görün bunun arxasındadır, bu yarası qarşısındadır, bu arasındadır. Yəni onu da, hətta onun da haqqını bizdən alıblar. İndi mən ona görə deyirəm Cəmil bəy, bilirsiniz, birdən məsələn insanlar gəldi, bunlar belə bir şey elədilər. Sonra bu xof, bu qorxu, məcə cəmiyyətin içində parçalanma var. Bəzi o efirlər də insanların beynini dumanlandırır. Maşallah insanlarımız da o qədər səviyyəcə bu cahilləşiblər ki, bilirsiniz, hətta o körün də görə biləcəyi şeyi görmür. Özləri elə bir ki, kar kör olublar da. Məsələn, efirlər var ki, məsələn, biri çıxır deyir ki, mən Əli Kərimini tanımıram, mən mitingə də getməyəcəm. Bu insana elə çatmayıbdır ki, çatmır ki, bu Əli Kərimini mitingi deyil, bu ümumi marağa xidmət edən bir şeydir, hərəkatdır. Bu miting sənə də aiddir, ona da aiddir. Əli Kərimin sinəsini sipər eləyib, faktiki bu insan gedir də qarşıda sizin. Xaricdə məsələn kimsə oturub, o sizə nə lideri eləməyəcək, nə sizi mitingə çağırmayacaq, uzağı virtual mitingə çağıra bilər. Siz başa düşmürsünüz ki, bu insan sizi yolunuzdan azdırır. Doğru. Mən bu təəccüblənirəm ki, bu insanlar necə gözləri kördü bunlar ki, siz görmürsünüz ki, faktiki bu insanlar sizi yolunuzdan azdırırlar. Biz ümumi, necə deyim, ümumi marağa, bu millətin ümumi marağına qulluq eləyən bir hərəkatdır, mitingdir. Ay insan, ay millət, bu xalq, bu dövlət sizindir. O torpaqlar, gedən torpaqlar sizindir. Axı 5 il bundan sonra lap pis olacaq. Bir nəhayət başa düşmək lazımdır ki, bu hamımıza aid, bütün Azərbaycan xalqına aiddir. Parçalanmayın, bölünməyin, bilirsiniz, qulaq asmayın o lazımsız adamlara. Onu çox asandır açmaq o insanların sifətlərini ki, bunlar nə məqsədə, nə məhzəbə qulluq eləyirlər. Mən də Cəmil Bey'e verirəm, hiç sağ olun, Cəmil Bey'e sizcə. Çox təşəkkür edirəm. Cəmil müəllim, onlar mən burada bir dənə bircə söz deyəcəm, sonra Cəmil müəllim cavab verəcək. Xanım, mən çox əvvəla çox sevdim sizin dediklərinizi də. Mən elə gəl ki, biz sizinlə əvvəl də danışmışıq, var belə bir şey. Mən birə zəng eləmişdim. Sizi zəng Topik bəylə danışdım o şahlar. Xanım, mən sizin ki, adınızı da bilmirəm, amma onlar da biz sizinlə... Əvvəl də danışmışıq, sizin xanım, mən bir... Sən gəl bizim mənim zənginin üstündə bir xeyli. Bəli, bəli, bəli. Dedilər ki, göz siz telefonu mən kəsmişəm səsinizə. Bilirsiniz, mən həqiqətən sadəcə davam eləyəcəyik və sizin dediyinizə də bir münasibət olacaq. Sadəcə olaraq mən doğrudan da sizi axtarıram. Olarmı ki, siz mənə bir mesaj yazarsınız, bax mənim indi telefonumu görürsünüz. Orada nəsə bir yazırsınız ki, mən sizin nömrənizi özümdə qeydirəm. Həqiqətən, yəni bilirsiniz, bu cür Cəmil müəllimlə cavab verəcəm, amma yəni bilirsiniz, bu cür o demos deyirlər də, o fəal zümrə heç vaxt çox olmur heç bir ölkədə, yəni heç bir demokratiyada. Yəni bu cür danışan biz vətəndaşlarımızı eşitməliyik və sizin çoxalmanız, artmanızınız lazımdır. Ona görə də mən mümkündürsə vaxt aşırı özüm də bəlkə sizinlə bir əlaqə yaradardım. Yəni həm xanım olması, həm də ki bu cür fəal vətəndaş, fəal vətəndaş və milli təfəkkür, milli təəssübkeşlik. Mən təşəkkür edirəm sizə və sözü Cəmil müəllimə verirəm və biz sizinlə hələ əlaqə yaradacağıq. Çox sağ olun ki, var. Çox sağ olun, sağ olun, sağ olun. Cəmil, çox təşəkkür edirəm. Çox maraqlı sualdır və yer gəlmişkən deyim ki, çox təsirli çıxışdır. Mən bu çıxışa görə mən xanıma minnətdar olmaq istəyirəm. Kaş vətəndaşlarımızın böyük hissəsi bu düşüncə ilə, bu vətənpərvərliklə, bu vətənsevərlik qayğısı ilə yaşamış olsun. Üçüncü ildə bu indiki nazir nə törədib, nə törətməyib, əlbəttə ağır şeylər törədib. Ancaq mən demək istəyirəm ki, bugünkü Azərbaycan nəinki üçüncü ildəki Azərbaycandır, heç 2013-cü ildəki Azərbaycan deyil. Və tamaşaçılarımız, izləyicilərimiz yaxşı xatırlaya bilər ki, həmin illər ərzində İlham Əliyevin, onun ailə üzvlərinin adın, o müqəddəslərin adını çəkəndə səllallahu salam zikr eləmədən çəkmək mümkün deyildi. İndi gündə 100 dəfə adamın üzünə deyirlər, oğrusan, korrupsiyonersən, büdcə talançısan və adam bundan utanmır. Bugünkü Azərbaycan hakimiyyəti mənəvi cəhətdən iflasa uğrayıb, mənəvi cəhətdən ölübdür. Və bunu da dəfələrlə mən demişəm ki, bu rejimin bütün cinayətlərini qoymaq lazımdır bir tərəfə, ərazisi işğal olunan ölkənin hakimiyyəti
müdafiə xərclərini uğurlayırsa, ona heç bir etibar və etiqad ola bilməz. Mənəvi cəhətdən iflasa uğrayıb, ona görə ki, bunlar Müdafiə Nazirliyinin xərclərini uğrayıblar. Bunlar silah müamiləsindən atqat alıblar. Azərbaycan əsgərinin, zabitinin həyatı hesabına, o səngərdə sinəsi ilə vətəni qoruyan insanların müdafiəsi üçün ayrılan vəsaitləri uğurlayıblar. Ona görə də bugünkü Əliyev rejimi 16 illik idarəçiliyinin ən aşağı həddin yaşayır və ən ağır iflas məqamın yaşayır. Bugünkü hakimiyyət tək ölkənin içərisində iflasa uğramayıb, beynəlxalq aləmdə də iflasa uğrayıb və bir qədər əvvəl Sevinç xanım təkrar elədi. Bunlar ölkənin xaricində də o qədər yalan danışıblar ki, indi bunlara fake news deyirlər. Yəni, harda deyirlər bunu? Bunu AVEV-də deyirlər, Dövlət Departamentində deyirlər. Regionun taleyinə böyük məsuliyyəti olan tədbirlərdə və ölkələrdə bunu deyirlər. Ona görə də o üçüncü ildən sonra bilirsiniz ki, 8-ci ildə o neft pulları gələndə Əliyevin gözləri o qədər bağlandı ki, tribunadan bəyanat verdi ki, Azərbaycanda müxalifət olmayacaq və onların cızdığı bütün plan ondan ibarət idi ki, azad mətbuatı boğmaq, azad sözü boğmaq, jurnalistləri həbs etmək, vətəndaş cəmiyyətini şumlamaq, səsin çıxardanı damlamaq və s. və s. Bugün müxalifət var, mübarizənin önündədir. Bu günləri azad mətbuat var, onun təmsilçisi Sevinç Osman bizi sizin qarşınızdadır və bu günləri Əliyev rejiminə direniş göstərən var, o dirənişin mərkəzində Azərbaycan Xalq Cəbhəsi partiyası durur, Milli Şura dayanır, ona dəstək verən digər müxalif güclər dayanır. Amma cəmiyyəti dəyişdirmək üçün bunların gücü və mübarizəsi yetərli deyil. Heç bir cəmiyyətdə böyük dəyişikliklər yalnız siyasi qurumların, siyasi partiyaların öz iştirakı ilə ola bilməz. Dəyişikliyin yolu milli iradənin meydanlarda olmasından keçir. Və ən nəhayət onlar mühasirə alacaqlar, meydanları tutacaqlar. Elə edəcəklər, belə edəcəklər. O meydana çıxan 20-yə yaxın küçə var. Həmsi gəlir, o 28 may meydanına çıxır. Onlar oranı ora buraxmayacaqlarsa, meydan o küçələri, millət o küçələri doldursun. 8 oktyabrda necə oldu? 8 oktyabrda 51-ci adamı piketə buraxmadılar ki. 50 nəfər bu vaxtlarda, amma gördü 8 oktyabrın təsiri necə böyük oldu, milli iradə özü necə meydanlarda nümayiş elətdirdi və o meydanı mühasirəyə alacaqlar, onun ətrafında olan küçələri mühasirəyə almağa onların nə gücü çatar, nə iqtidarı çatar. Kim meydana girə bilər? Öz mübarizəsinə görə, öz cəhdlərinə görə sağ olsun. Kim meydana girə bilmir, gəlsin o meydana gedən küçələri doldursun və bu hakimiyyət milli iradəni görəndə onunla hesablaşacaq. Bu bizim qonşumuz olan İranda farsların bir misalı var. Kafir öz xoşu ilə cəhənnəmə getmir. Sürüyə-sürüyə onu cəhənnəmə aparmaq lazımdır. Bu rejim də indi bu millətin boğazına keçib və bu öz xoşu ilə, öz niyyəti ilə Azərbaycanın siyasi səhnəsindən getməyəcək. Bunu siyasi səhnədən aparacaq. Bir güc varsa, o da milli iradəyə dayanan gücdür. Və o meydanda da öz ifadəsini tapmalıdır, meydana gələn küçələrdə də öz ifadəsini tapmalıdır. Qoy o küçələrdə millətin tələblərin, milli iradəni bu hakimiyyət eşitsin, görsün və bilsin ki,
icazə versə də, verməsə də, razılaşsa da, razılaşmasa da, Azərbaycan xalqının iradəsi bu meydanlardadır, ortadadır, ona qarşıdır, bu rejimə qarşıdır, bu oğru, korrupsiyoner, kriminal, kleptokratik və bu silsilədən olan nə qədər namünasib sözlər varsa, hamısı bu Əliyev rejiminə yaraşan bir ayamalardır. Ona görə də bu etirazı bildirməyin çox formaları var, o formaların hamısından yararlanmaq lazımdır.